Amerika Birləşmiş Ştatlarının Las Vegas şəhərində bütün kazinolar 1 ay müddətinə bağlanıb. Bu qərarı Nevada ştatının guvernatoru Steve Sisolak verib. O bildirib ki, koronavirus epidemiyasının yayılması ilə əlaqədar bütün əyləncə mərkəzləri bağlanır. Restoran və kafelər yalnız çatdırılma xidmətləri göstərəcək. Las Vegas şəhərində bütün kazinoların fəaliyyəti sonuncu dəfə 1963-cü ildə prezident John Kennedy-nin dəfn mərasimi ilə əlaqədar dayandırılmışdı. Kazinolar Las Vegas-ın əsas gəlir mənbəyi hesab olunur. Qəzidəki koronavirus Amerika Birləşmiş Ştatlarının 50 ştatının hər birində də qeydə alınıb. Ümumilikdə ölkədə 6522 nəfər virusa yoluxub. Bunlardan 111-i 24 saat ərzində qeydə alınıb. 116 nəfər virusun qurbanı olub.